Olan değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. Bugün ülkede, dünyada cereyan eden proseslere dikkat çekeceğiz. Azerbaycan, Azerbaycanlılar mövzusu, eləcə də ölkə daxilində cəsus şəbəkəsinin aşkarlanması ilə bağlı gündəm olan mövzulara diqqət çəkəcəyik. Qonağımız Yeni Yol Partiyasının sədr müavini Təyyar Yahyayevdir. Təyyar, mənim xoş gördüyü, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Mövzumuz bəlli, İran məsələsi. Bugün bilirik ki, Azərbaycanda da cəsus artıq neçənci cəsus şəbəkəsi tapıldı. İranın cəsus şəbəkəsi tapıldı. Ümumiyyətlə, mən istəyərdim və son vaxtlar İranın Azərbaycanla bağlı təhdidliyi ilə danışmasını biz müşahidə edirik. Əlbəttə ki, Azərbaycan-İran arasında müəyyən əməkdaşlıqlar mövcuddur, amma təəssüf ki, nədənsə bu 44 günlük savaşdan sonra İranın Azərbaycana münasibətində bir aqressiya nümayiş olunur. Mən istərdim birinci İran mövzusuna dediyimiz kimi diqqət çəkək və İranda vəziyyət nədir bugün? Birinci bundan başlayaq, Təyyar müəllim, buyurun. Çox sağ olun. Bütün izləyiciləri salamlayıram. Həqiqətən də dünyada və bölgəmizdə çox ciddi proseslər gedir. İran məsələsinə gəldikdə bir qədər tarixə nəzər salacaq. Ümumilikdə dünyada hal-hazırda yeni siyasi sistem, yəni siyasi düzən formalaşır. Sərhədlərin dəyişdirilməsi, yeni sərhədlərin belə deyək ki, reallaşması prosesində, bu prosesdə işlər gedir. Əlbəttə, bu cür proseslər ilk deyil. Tarixdə belə proseslər çox gedir. Və birbaşa İranla bağlı olduğu üçün mən bir qədər əvvələ, yəni 1501-ci ilə qayıtmaq istəyirəm. Və 1501-ci ildə Səfəvilər dövləti yaranır. Orada deməli Şah İsmail Xətai Təbrizdə özünü şah elan edəndən sonra Səfəvi dövlətinin yaranması artıq gündəm olur. Biz Səfəvilər dövləti çox böyük bir ərazini, təxminən 3,5 milyon kvadrat kilometrlik belə bir ərazini əhatə edirdi. Və bura deməli Azərbaycan, İran və hal-hazır ki, çünki o vaxtda Ermənistan da Azərbaycanın tərkib hissəsində olub, yəni o torpaqlar Azərbaycanın olub. Hal-hazır ki, vaxtla götürəndə Ermənistan, Gürcüstanın bir hissəsi, Rusiyanın bir hissəsi, Türkmənistan, Özbəkistan, Əfqanistan, Pakistan, Hindistanın bir hissəsi bunlar bütövlükdə Səfəvilər dövlətini əhatə edir. Və 1736-cı ilə qədər bu Səfəvilər dövləti belə deyək, öz hökmranlığını sürür və bu zaman dil də burada, əsasən burada Azərbaycan və İran belə deyək də bunların Azərbaycan və İranın əsasında bu Səfəvilər dövləti əslində yaranır. Orada dil də fars dili və türk dili olub, rəsmi dil kimi bunlar qeyd olunur. Amma bu böyük dövlətin məhvinə nə səbəb olur? Yəni, istənilən bir böyük dövləti parçalamaq üçün müharibə bir variantdır. Müharibə variantı ilə həm hərbi qüdrətini çökdürmək, iqtisadi qüdrətini çökdürmək, sonra onu parçalamaq. Və beləliklə, 13 illik Səfəvilərin bir müharibəsi, 1722-ci ildə başlayan müharibə, həm Rusiya imperiyası, həm Osmanlı imperiyasının Səfəvilərə hücumu zamanı, bu zaman Səfəvi dövləti getdikcə zəifləyir və sonda Səfəvi dövlətinin suqutu ilə nəticələnir. Səfəvi dövlətinin suqutu ilə nəticələnir və bu zaman parçalanan zaman, belə deyək, İran, Azərbaycan mövcud olur. Amma Rus imperiyası bundan da kifayətlənmir. Deməli, Rusiya sonra 1804-cü ildə yenidən İrana hücum edir. 1805-ci ildə Şəki Qarabağ xanlığına, sonra Bakı xanlığına və Talış xanlığına bir hissəsini ələ keçirir. Və nəhayət 1813-cü ildə Gülüstan sülh müqaviləsi imzalanır. Amma fikir edək, yenə də Rusiya, indi də Rusiya o yolu gedir əslində, yenə də işğalçılıq siyasətini davam etdirir. Daha dərinə gedərək artıq Naxçıvanı, İrəvanı tam olaraq götürür, eyni zamanda Talış xanlığında tam götürərək Araz çayını sərhəd kimi götürürlər. Bəli. Bilirsiniz ki, Azərbaycanın ərazisi 410 min kvadrat kilometr əraziyə malikdir. Və bunun 130 min kvadrat kilometri Rusiyanın,
260 bin kvadratkilometre ise İran'ın terkibinde kalır. Ve sonra bizim Şimali Azerbaycan'ımız daha bir nece yere parçalanır Beledek. Tam Ermenistan devleti kurulur. Birisi Gürcistan'a, birisi de Rusya'ya verilir. Ve 1828. yılda Türkmençe mukavelesi, Tebriz halkında Türkmençe kendine belli. Türkmençe mukavelesi bağlanır. Ama ondan sonraki merhalelere fikir vererek Türkmençe mukavelesi sanki Ermeniler için çok büyük bir şans yarattı. Ve demeli Ermeni tarihçisi Anahit Terminas yazırdı ki 1917. ile kadar ümumiyetle Kafkaz'da Ermenilerin kompakt yaşadığı, üstünlük təşkil ettiği bir bölge olmuyor. Devleti de olmuyor, məlum məsələdir. Ve sanki Türkmençay müqaviləsinin, Ermenilerin Türkmençay müqaviləsinin evladları sayırlar. Yani Türkmençay müqaviləsindən sonra belə deyək, Ermeniler kompakt yaşamağa başlayır ve ondan sonra da birisi ki Rusun nəzarəti keçəndən sonra onlar için əvvəl 9000 kvadrat kilometrlik əraziyə malik olan İravan ərazisi verilir. Ondan sonra isə daha bir Rusya belə deyək, Sovet İttifaqı qurulan ərəfədə Rusiyanın tərkibinə daxil olduğu üçün daha bir Zəngəzur və Göyçə malında ona hədiyyə edir. Yəni söhbəti mən nəyə gətirdim? Buyurun. Hal-hazırda Səfəvi dövlətində hansı ki bir yerdə dövlətlər idi. O dövlətlər hamısı ayrılıb. Sadəcə orada hal-hazırda bizim Cənubi Azərbaycanımız İranla birgə yaşayır. Aha. Yəni fakt ki Səfəvilər dövlətindən qalıq bunlar qalıb. Ona görə də bu proses davam edəcək və çox güman ki, yenə deyirəm, iqtisadi cəhətdən, ərazi cəhətdən böyük dövlətlər bu minvalından parçalanacaq. Biz iki aya yaxındır ki, İranda çox böyük ixtişaşlar gedir. Mən özür istəyirəm, siz o İranın parçalanmasına mesaj edirsiniz burada. Buyurun, devam edin. Deməli, amma bu parçalanmasında da bir, belə deyək, Avropanın ve Amerikanın yanaşması başka cürdür. Aha. Onlar aslında ise İran'ın parçalanmasını yok, orada rejimin değişilmesinin değişilmesini istir. Rejim değişilenden sonra daha demeli Avropa ve Amerika için daha sərfəlidir ki onu diğer ülkeler kimi belə deyək, özünə tabi etsin. Amerikanın siyaseti burada Rusya'nın siyasetinden çok farklıdır. Bak, fikir verin. Amerika hiç vaxt hansı bir dövlətə birbaşa hücum etmir, torpağını işgal eləmir. Amma istənilən bir ölkəni belə deyək, iqtisadi cəhətdən çöktürür, özünə tabi edir və ondan istifadə edir. Və bu zaman belə deyək də nə Amerika işğalçı dövlət kimi tanınır dünyada, amma Rusiyanın siyasəti həmişə ta əvvəldən başlamış indiyə kimi həmişə bu işğalçılıq siyasəti ilə digər ölkələri belə deyək, ərazilərini özünə tabi etmək. Amma ərazilərini özünə tabi etməklə də belə deyək, Rusiya dünyada işğalçı dövlət kimi tanınır, sanksiyalara məruz qalır və beləliklə iqtisadi cəhətdən çökür. Aha. Və biz Sirin yaranması, Sir də böyük bir dövlətdir. Düzdür, məsələn, 1922-ci ildə, 30 dekabrda Sovet İttifaq formasında yarandı. Və Sovet İttifaqı yaranandan sonra da Sovet İttifaqını çökdürmək üçün Almanya'nın Rusya'ya hücumu, bəli, Sovet İttifaqına hücumu ve onun hərbi qüdrətini azaltmaq, eyni zamanda iqtisadi cəhətdən çöktürmək ve ondan sonra da Rusiyanı dağıtmaq, Sirini dağıtmaq daha doğrusu. Hı-hı. Görürsünüz ki, o həmin vaxt 41-45-ci illərdəki bu müharibə bu öz nəticəsini vermədi. Hı-hı. Yəni bu zaman Rusiya parçalanmadı. Amma 91-ci ildə 26 dekabrda isə Sovet İttifaqı parçalandı. Hı-hı. Artıq ikinci zərbə ona nə vasitəsilə vurdu? İqtisadi cəhətdən. İqtisadi cəhətdən Sovet İttifaqı çöktürüldü, o da dağılmağa məruz qaldı. Uh-huh. Onun varisi olan Rusiyada indi eyni ilə həmin yolu gedir. Uh-huh. Təzədən Sovet İttifaqını bərpa eləmək, bu kimi arzularla yaşayır və yenə də baxın, eyni senari təkrar olunur. Birinci Gürcistana hücum elədi, Abxaziya və Ossetiyanı öz ərazisinə, yəni referendum yolundan qatdı. Sonra Kırım ilhaq etdi 14-cü ildə, ondan sonra Donetsk və Lugansk orada da referendum keçirdi vs. Yəni, Rusiyanın əvvəldən bu işğalçılıq siyasəti davam edir olduğu kimi heç bir, belə deyək,
değişiklik olmadan, yani programlı şekilde, yani necə program qurulubsa araziləri işgal etmək o cürlə devam edir. Ve bu da mən əvvəlki verilişdə demişim, bu da sonunda Rusiyanın özünün parçalaması ilə nəticələnəcək. Bu faktdır. Ve mən əvvəlki verilişlərdə demişdim, Rus-Ukrayna müharibəsi əbəs yerə olmadı. Ve bu payızda Kherson alınandan sonra artıq Rusiyanın daxilində ixtişaşların başlaması ve parçalaması, artıq Rusiyada o proseslər başlayıb. Bəli. Çünki Kherson işğal olundu, artıq Kırım'a gedən yollar bağlanır. Aydındır. Düz bir mövzudan biraz kənara çıxdı. Bəli, İran məsələsinə. Bəli. Hə. Yəni məqsəd burada, bəli, birinci növbədə İranı parçalama. İranda da heç vaxt bu qədər proses davam eləməyib. Artıq 2 aydır ki, orada nümayişlər gedir. Orada çox qəddarlıqla belə deyək nümayişləri yatırdırdılar. İndi nə qədər qəddarlıq eləsələr belə, yenə də nümayişləri yatırtmaq mümkün deyil. Artıq belə deyək, rejimin dəyişilməsi üçün əsaslar yaranıb. Bəli. Və nə baş verir? Bax, orada buyurun, davam edin. Eyni zamanda orada əsas məsələ nədir? Burada artıq bir neçə, orada vilayətdə bilirsək ki, mollalar, oranın ruhaniləri də, onlar fətva verir, onlar nəsə deyir can. Artıq orada rejimin əleyhinə bir neçə vilayət artıq oranın ruhaniləri fətvalar verib. Ona görə də orada bir geri dönməz bir proses yaranıb. Amma indiyə kimi o proseslər olmamışdı. İndiyə kimi o ruhanilər ki var idi ki, o din, orada bilirsiniz ki, hökumət dindən ayrıdır. Ruhanilərin verdiyi bütün qanunlar əsas idi və onlar birgə qanun qəbul edirdilər. Amma indi sanki onlarda da bir parçalanma var. Və bu parçalanma da sözsüz ki, rejimin sonundan nəticələnir. Bax, bir çox hallarda bu Cənubi Azərbaycan məsələsini önə çəkirlər ki, orada belə deyə, etirazlarda farsların özləri də daha çox iştirak edirlər. Bax, burada hansı proses gedir? Yəni, dediniz ki, rejimin dəyişdirilməsi məsələsi güdülür. Bəs Cənubi Azərbaycanlılar, Azərbaycanlılarımız hansı belə deyək də, şuarlarla çıxış edirlər? Ümumiyyətlə, çıxış edirlərmi? Tələblər var mı onlar tərəfindən? Ümumiyyətlə, Cənubi Azərbaycanda bu azadlıq uğrunda mübarizə zaman-zaman olub, nümayişlər keçirilib, onların müstəqilliyi. Amma bunların müstəqilliyi birinci İranın demokratikləşməsindən keçir. Bu dəqiqə, məsəl üçün, orada Cənubi Azərbaycanın bu zaman ayrılmasını mən görmürəm. Çünki orada birinci rejim demokratikləşməlidir və demokratik rejimdə demokratik referendum əgər təyin olunarsa, əlbəttə ki, bu mümkün olacaq. Biz İranın biz say tərkibinə baxaq, əhalinin say tərkibinə. Biz İranda ümumi 84 milyona qədər əhali yaşayır. Onun 36%-i farslardır. 45%-i azərbaycanlılardır. Bu dəqiq statistikadır. 7-10%-ni kürdlər təşkil edir, 7%-ni İran talışları təşkil edir və qalan yerdə qalan 4%-də digər millətlər təşkil edir. Və biz İran xalqı ilə rejimi biraz fərqləndirməliyik. Məsəl üçün, İran haqqında danışanda çox vaxt İran düşməndir, İran bu mövqeyi, bu düzgün mövqe deyil. Çünki orada əhalinin tam əksəriyyəti azərbaycanlılardır. Və İran xalq olaraq, orada azərbaycanlılar olaraq həmişə bizim yanımızda olub. Bunu birinci Qarabağ müharibəsində də biz görmüşük. Və orada əgər 45% say etibarilə götürəndə təxminən 30 milyon orada fars yaşayır, 38 milyona qədər azərbaycanlılardır, Azərbaycan türkləridir, belə deyək. 7-10% təxminən 8 milyona yaxın kürdlərdir, bir 6 milyona yaxın da İran talışlarıdır. Onu, o tərkibə də baxanda, tərkib etibarında baxanda orada farslar üstünlük təşkil etmir. Bəli. Sadəcə, belə deyək, hakimiyyət, rejim onların əlində olduğu üçün. Amma İranda gedən proseslər nə ilə nəticələnəcək? Bax, İranda proseslərin müsbət sonluqla nəticələnməsi üçün biz bu dəqiqə Qərb, Avropa bir sıra usullara əl atır, belə deyək. Hər hansı bir qonşu ölkənin İranla bu dəqiqə müharibəyə çıxması. Müharibəyə çıxması. Və o kontekstdən yanaşanda Azərbaycanın, İranın Azərbaycan sərhədində təlim keçirilməsi və eyni zamanda Səudi Ərəbistandan belə deyək, hücumun gözlənilməsi, yəni bu İran variantıdır. Bəli. Yəni bunlar nəyə əsaslanır? Yəni nəyə gətirib çıxardacaq? Əgər bu cür müharibələr başlayarsa, artıq İran həm hərbi cəhətdən, onsuz da İran uzun müddət ki sanksiyalar altındadır.
ve İran'ın hem harbi kudretini çöktürmek hem iktisadi cihattan zayıflatmak ve bu zaman daha mümit şərait yaranacak ki, xalq ayağa qalsın, üsyan etsin ve rejim tamamıyla değişilsin. Ve rejimin değişilmesiyle sözsüz ki, İranda bu prosesler başa çatacak. Aha, Teyran Bey, rejim değişebilir mi? Buyurun, devam edin. Son dövrdə isə, bəli, Azərbaycan dediğiniz dəstənin, İrana işleyen dəstənin tutulması, evet, Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti çok ciddi işler görür ve inanıram ki, Azərbaycan əleyhinə İstər 5-ci kolon olsun, istəyir İrana işləyən, istəyir istənilən bir xarici dövlətə işləyən Azərbaycanlı, bunlar zərərsizləşdiriləcək. Və mən deyərdim ki, ümumiyyətlə Azərbaycanda yalnız azərbaycançılıq olmalıdır. Əgər xarici işləyən hər hansı bir qüvvə varsa, o vətən xaini elan olunaraq dərhal zərərsizləşdirilməlidir. Bəli, bəli, bu cəsurlarda bəli. Bəli, bu vətən xaini adlandırılmalıdır. Bəli, bir neçə belə qrupa artıq Azərbaycanda da mövcud olur. Siz bu ümumiyyətlə İranda gedən prosesləri çox maraqlı şərh elədiniz. Sonluq, nəticə, ümumiyyətlə bu rejimin dəyişdirilməsi mümkündürmü? Mümkün olacaqmı bu sizcə? Mən inanıram rejimin dəyişdirilməsi mümkün olacaq. Bunun başqa bir səbəbi də var. Mən bəlkə də əvvəlki verilişlərdə də buna toxunmuşam. Artıq Avropanın karbohidrogen ehtiyatına ehtiyac olması və o karbohidrogen ehtiyatı, yəni neft və qazı yalnız İran tam təmin edə bilir. Aha. Ona görə də bugün rejimin dəyişilməsi əlbəttə həm Avropa üçün, həm Qərb üçün daha önəmlidir ki, bu qış Avropa, belə deyək, şaxtada qalmasın. Avropa qazla, əgər rejim dəyişilərsə, dərhal sanksiyalar götürüləcək və bu zaman, belə deyək, İranın öz nefti ve gazını Avropaya satması mümkün olacak. Təmin, maraqlı məqamlara toxunursunuz doğrudan da. İranda vəziyyət dediyiniz kimi gərgindir. Çaxnaşma var, aksiyalar var, parçalanma təhlükəsi var. Amma belə bir vaxtda biz nəyini şad edirik? Özünüz dediniz bir qədər əvvəl ki, hərbi təlimlər keçir, Azərbaycanı hətta müharibə ilə təhdid edirlər. Və İran niyə Azərbaycana belə bir vəziyyətdə olduğu halda Azərbaycanı niyə hədəf alıb? Burada məsələ bir qədər fərqlidir. Və Azərbaycan Prezidenti Cənab İlham Əliyevin Zəngilanda bir İranlılara da mesaj verdi ki, biz heç bir dövlətdən qorxmuruq. Artıq Azərbaycan ordusu 2 il bundan əvvəlki ordudan daha güclüdür. Aha. Yəni, mən ancaq birbaşa İranın Azərbaycanın hücumunu da mən gözləmirəm. Sadəcə bu manevrdir. Bu manevrdir. Bu cür təlimlərlə sanki İran xalqını cəmatı yayındırmaq istəyir. Və cəmata bildirmək istəyir ki, əgər belə olarsa digər ölkələr bizə hücum edə bilər və yaxud Azərbaycan, Şimali Azərbaycan, Cənubi Azərbaycanı birləşdirmək üçün bizə hücum edə bilər. Bu cür manevrlərdir. Amma birbaşa İranın müharibə belədək başlaması Azərbaycanın bu mən bunu görmürəm. Yəni bu, belə bir vəziyyətdə Azərbaycanı kənardan Azərbaycanı hədəf alır. Azərbaycana qarşı aqressiya nümayiş etdirir. Bəs Ermənistanla münasibətləri görünür ki, belə görünür ki, yaxşılaşır, hətta müttəfiqlik səviyyəsinə qalxır. Ermənistan Azərbaycana qarşı qalçı siyasət aparıb, amma İran onunla dostluq eləyir. Bu siyasətin arxasında nə dayanır? Dövlət olaraq, xalq demirəm, dövlət olaraq. İran heç vaxt Azərbaycanın güclənməsini istəmir. Dövlət olaraq İran heç vaxt Naxçıvanla Azərbaycan arasında birbaşa əlaqənin olmasını istəmir. Və dövlət olaraq İran heç vaxt Türkiyənin Azərbaycanla dostluğu və qardaşlığını istəmir. Yəni bu real faktdır. Bu faktlardır. Və o cəhətdən də bilirsiniz ki, bu Zəngəzur dəhlizi məsələsi ortaya çıxandan sonra İran daha da aktivləşdi. Çünki o dəhliz açılandan sonra artıq İran, Azərbaycan, Naxçıvan və Türkiyə birbaşa belə deyək ki, əlaqələr vurulur, belə açılır belə. Və son dövrlərdə bilirsiniz ki, zirvə görüşü 2009-cu ildə Türk dövlətlərinin zirvə görüşü 2009-cu ildə Naxçıvanda başlamış və bu yaxınlarda Səmərqənddə 9-cu zirvə görüşü keçirildi. Bəli, bəli. 9-cu zirvə görüşü keçirildi. Və bu zaman Türk dövlətlərinin birliyinin yaranması da artıq yeni bir gücün meydana gəlməsi və bu yeni gücün meydana gəlməsini əlbəttə ki, İran istəmir. Bu zaman, məsələn, orada da həm Türkiyə Prezidenti
mesajlar verdi. Dedi ki biz 52 yıldır Avrupa İttifakı'nın arkasında sürünürük. Ve Avrupa İttifakı Türkiye'ni kabul edemir. Halbuki Türkiye'den belə deyək, çok çok zayıf olan balaca devletler artık o ittifakın tərkibine dahil olub. Ve oradan artık Turan'ın yaranması için bir mesaj verdi. Dedi ki, ben bu tribunadan elan edeceğim. Ve onda Avrupa İttifakı görecek. Ve fikir verirsiniz ki, dərhal Türkiye'de terör hadisesi baş verdi. Bəli, o terör hadisesinin de asası bəli, bu çıkıştan sonra baş verdi. Orada Azerbaycan Prezidenti de çok ciddi meselelere toxundu. Ve bu zaman Azerbaycan'dan kenarda yaşayan 40 milyon Azerbaycanlının öz dildə, ana dilinde təhsil hüququna məhrum olması hakkında mesajlar verdi. Ve elbette ki bu düzgün yanaşmadır, düzgün mövqedir. Çünkü her bir xalqın özünün təhsil hüququ, ana dilinde təhsil almaq hüququ olmalıdır. Halbuki İranda səhv eləmirəmsə bir 54 min, 55 minə qədər erməni yaşayır. Onların öz ana dilində həm məktəbi, həm ali təhsil ocaqları mövcuddur. Maraqlıdır. Bax, bu mesaj verildi. Artıq bu belə deyir ki, dünyada yaşayan türklər, xüsusilə də 40 milyonun qeyd olunması, yəni mütləq burada Cənubi Azərbaycanlılara şamil olunmuş bir məqamdır. Bak, bu zirvədən sonra türk dövlətlərinin Azərbaycanla bağlı, cənublu soydaşlarımızla bağlı münasibətində nə ola bilər, nə dəyişiklik ola bilər? Yəni İrana münasibətdə nə ola bilər? Cənublu qardaşlara münasibət əvvəl necə olubsa indi də elədir. O qardaşdır. Yenə deyirəm, o Azərbaycan xalqıdır. İki qardaşdır, sərhədlər bölünür, biri o tərəfdə qalır, biri bu tərəfdə qalır. Bir qardaş münasibəti həmişə olub, bundan sonra da olacaq. Amma yenə deyirəm, burada dövlət siyasəti bambaşqadır. İran dövləti bu cür qardaşlığı, bu cür dostluğu əlbəttə istəmir. Və təzik imkanlarından da istifadə edir ki, məsəl üçün bəzən görürsün ki, indi mən bir neçə çıxışlarına fikir verirəm, o İran Azərbaycanlıları hatta təhdid elədilər ki 15 noyabr bugündür də 15 noyabrda dedi ki əgər Naxçıvandan keçən tırlar bilsin ki ora keçənlərin hamısı öldürüləcək, Xəzər dənizinə atılacaq və s. bu cür təhdidlər artıq. Yəni oradakı bizim Cənub Azərbaycan soydaşlarının dili ilə bu deyilir. Yəni onlara da müəyyən mənada təsir imkanları var. Bu proseslərin təyyar müəllim prosesin də İran Azərbaycan, İranın Azərbaycana münasibətləri fonunda prosesin belə deyək də gedişini necə dəyərləndirirsiniz? Yəni nə baş verə bilər, son nəticə nə olacaq? Yoxsa bunu yenə gələcək zamanlar müəyyən eləyəcək? Nəticə biziz bu gedişar aparır bizə. Bəli. İranda rejimin dəyişilməsi, demokratik mühitin yaranması. Gələcək üçün proqnozlar belə ola bilər. Demokratik mühitin yaranması. Demokratik mühit olarsa onda orada demokratik seçkilər keçirilə bilər, referendum keçirilə bilər. Xalq olaraq Azərbaycan xalqı orada belə deyək, tələb edə bilər. Bəli. Bu tələblər olarsa muxtariyyətin yaranması məsələsi qoyulur. Muxtariyyətin yaranması və yaxud tamamilə ayrılması. Yəni bu xalq olaraq onun hüququdur. Hüququdur. Və bunlar gələcəkdə bu problem, bu planlar ola bilər. İnşallah. Yəni bu mümkündür. Amma birinci növbədə orada demokratik rejim yaranmalıdır. Yaranmalıdır. Bəli. Aha, indi o da yəqin ki, müəyyən bir proses aparar. Bu yaranacaq mı? Onu aparır. Yaranmayacaq mı? İndi o da gələcəyin işidir. Siz Rusiyanı qeyd etdiniz. Rusiyanın siyasəti və parçalanmaya doğru gedişi, Ukrayna-Rusiya müharibəsi. Təyyar müəllim, bu məsələdə bir diqqət çəkək görək. Hələ bir Ukrayna-Rusiya müharibəsi hansı həddədir bugün? Rusiya, Ukrayna, Rusiya müharibəsi və bu artıq Xerson işğaldan azad olundu və Xersonun işğaldan azad olunması bu o deməkdir ki, artıq Kırma nəzarəti yavaş-yavaş Rusiya itirəcək. Aha. Çünki Xerson elə bir mövqədə yerləşir ki, Kırma gedən yollar Xersona alınandan sonra tam Ukraynanın nəzarətinə keçir. Və mən əvvəlki verilişlərdə də demişdim, əgər Xerson, payızda Xersonun azad olunması və Xerson azad olunandan sonra Rusiyada artıq parçalanmanın başlaması. Aha. Və artıq Ruslar bunu qəbul edir və bilirlər ki, artıq onlar Ukraynada uduzublar. Nəinki sadə cəmaat, hərbi komandanlıq da bunu anlayır. Amma vəziyyətdən çıxış yolunu axtarıb tapa bilmirlər. Onlar hər hansı bir bəhanə ilə sülhə getmək istəyir, amma Ukraynanın da konkret şərtləri var.
Ukrayna'nın şartları olur ki eğer Rusya tamamıyla Ukrayna torpağından yani Kırım'da dahil olmakla çıkmalıdır, sonra biz danışıklara gidecek. Bunu da Rusya edecek mi? Bunu da Rusya bu anda kabul edebilmeyecek. Çünkü kabul eden kimi artık dahilden parçalama daha da süratlenecek. Ve müharibə Ukrayna'nın qələbəsiyle nəticələnəcək. Artıq çünki Rusiya təklikdə qalıb, Ukrayna daim müasir silahlarla silahlanır. Eyni zamanda bütün belə deyək Avropa deyək, Qərb. Bunlar hamısı həm iqtisadi cəhətdən də Ukraynanın ayaqda qalması üçün deməli işlər görür. Bu nöqteyi nəzərdən yayınlaşanda Rusiyanın belə deyək parçalanması bu gözləndən. Bax bu vəziyyət regiona Azərbaycanla bağlı ümumiyyətlə Cənubi Qafqaz regiona hansı təsirini göstərəcək? Təbii ki bugün Azərbaycan Ermənistan belə deyək münasibətlərinin normallaşması istiqamətində müəyyən danışıqlar gedir. Bu vəziyyətə hansı təsirini göstərəcək? Biz bilirik Rusiya sülh məramlarının iştirakı ilə müəyyən Qarabağda, Xankəndidə müəyyən işlər gedir. Xoş olmayan əslində proseslərdir. Vəziyyəti necə təhlil edirsiniz? Bəli, ümumilikdə götürəndə Azərbaycan-Ermənistan arasında müəyyən razılaşmalar bu. Bir neçə biz görüşə nəzər saldıqda, məsələn, Soçi görüşü, Brüssel görüşü, Brüssel görüşü, Praga görüşü idi, sonra indi son zamanda Soçi görüşü. Mahiyyət etibarilə deməli, Azərbaycanın qoyduğu 5 şərtdir və 5 şərtin Ermənistan tərəfindən qəbul olunmasıdır. Eyni zamanda Ermənistan Azərbaycanın ərazi bütünlüyünü və suverenliyini tanıyır. Amma fikir verək, bax, əgər mahiyyət eynidirsə, Brüssel görüşündən sonra niyə Soçi görüşü baş verir? Bəli. Çünki hər iki görüşdə demək olar ki, eyni məsələlər müzakirə olunur. Və həmişə Praga görüşü olsun, Soçi, bu Brüssel görüşlərindən sonra ermənilər faallaşırdı. Bu fakt idi. Ermənilər faallaşırdı və belə deyək, yeni əraziləri işğal etmək iddiasına düşürdü və layiqli cavabını da alırdı. Amma Soçi görüşündən sonra sakitçilikdir. Amma yenə də ateşkəs pozulur. Ateşkəs pozulur, amma həmən deyim ki, o görüşlərdən sonraki hücuma keçirdilər və bir neçə gün müharibə davam edirdi. Amma o baş vermədi. Niyə? Bu baş verməməyində əsas səbəbi onu göstərir ki, artıq bunların birbaşa belə deyək, ona təhrik edən Rusiyadır. Məsləhət görən Ermənistanı bəli, bu işə təhrik edən Rusiyadır. Yəni Rusiya bildirir ki, yalnız mən hansı razılaşmaya qol çəkirəmsə, Ermənistan ona gedə bilər. Mahiyyət ondan ibarətdir. Və burada da Soçi görüşündə də yenə də belə deyək, Azərbaycanın diplomatik uğurları çox belə yüksək səviyyədə davam elədi. Azərbaycan prezidenti orada elan etdi ki, artıq Qarabağ məsələsi bitmişdir. Qarabağ məsələsi artıq tarixdə qalmışdır. Və düzdür buna belə deyək, bunu belə deyək, Rus Putin eşitmək istəmirdi. Amma onun nə qədər mənfi reaksiyası olsa belə bu reallıqdır. Bu reallıqdır. Artıq Qarabağ tarixə, bu məsələ tarixə qovuşub. Və ondan sonra müzakirələr davam elədi bizim qoyduğumuz 5 şərt əsasında. Və ermənilər yenə də o 5 şərtin 5-ində qəbul elədi. Təyyar müəllim, yenə də amma vəziyyət olduğu kimi qalır. Bu üçtərəfli sazişin üzərində danışıqlar biz bilirik ki, inkişaf eləyib. Siz də qeyd elədiniz. Soçi, Brüssel, Praga görüşləri oldu. Amma yenə də siz gözəl qeyd etdiniz ki, Ermənistana məsləhəti Rusiyadan verilir. Məsləhətlər Rusiyadan verilir. Amma üçtərəfli sazişin bəndləri var. Erməni silahları çıxarılmalıdır. Amma bu baş vermir. Delimitasiya, demarkasiya baş vermir. Bunların nə zamana gözləyək? Bunlardan da sonra bir sülh müqaviləsi bağlanmalıdır nəhayətdə. Bax, Rusiya buna belə deyək də, hansı bunun üçün hansı imkanları yaradacaq? Əslində baxanda yaradacaq mı? Bəli, Azərbaycan bütün bunlara çox səbirlə yanaşır. Necə ki biz 30 il işğal altında olan torpaqları səbirlə gözlədi ki, Ermənistan sülhə gəlsin, torpaqları müharibəsiz belə deyək, azad eləsin. Sonda nə ilə nəticələndi? Müharibə yolunda. Amma hal-hazırda da yenə Azərbaycan səbr nümayiş etdirir. Bəli. Bu üçtərəfli bəyanatda qeyd olunan məsələlər öz həllini tapacaq.
özelliğini tapacak. Ama olabilir burada bir kadar zamana ihtiyaç olsun. Ve Rusya sülhməramların xan kəndində yerleştirilmiş il müddətinə qəbul olunub. Ve 5 ildən sonra əgər hər iki dövlət qəbul edərsə, razılıq verərsə, onlar orada qala bilər. Ve fikir verdiniz ki, Soçi görüşündə hətta Paşinyan 5 il və yaxud 20 bəli, il bəli, bəli. 20 il məsələsini ortaya qoydu. Amma Azərbaycan prezidenti buna qəti belə deyək, reaksiya verdi. Bəli, bəli. Və ona görə də bu ermənilərin və rusların istəyi ola bilər. Amma 5 il tamam olandan sonra Azərbaycan belə deyək, həmən sülhməramları Qarabağdan müqaviləyə əsasən çıxarda bilər. Bəli. Və mən inanıram ki, bu proses də baş verəcək. Çünki o dövrə qədər Rusiyada da vəziyyət çox belə deyək, parçalama ola bilər ki, Rusiyanın özünün parçalaması iqtisadi cəhətdən çox zəifləməsi ilə nəticələnsin və necə edirlər bir xoş duyğu var. Yəni o yəni məsələ, ümidlər var ki, amma digər tərəfdən də Fransa öz belə deyək də aqressiyasını nümayiş eləyir, erməni pərəst mövqedən çıxış eləyir. Bir tərəfdən ABŞ da Azərbaycana qarşı yəni öz neqativlərini ötürür. Bir tərəfdən bu Paşinyan çıxışında belə deyir ki, Azərbaycan öhdəlikləri yerinə yetirmir, belə çox həyasızcasına, mən özü istəyirəm, bax, bu fikirləri deyir, yəni erməniliyini ortaya qoyur. Bax, bu məsələlər var. Digər tərəfdən Xan kəndində, Xocavənddə pualar istehsal edirlər, emalatxanalar açıblar neçə dənə davam edir. Yəni, bu proses də var. Yəni, silahı yerə qoymaq istəmir Ermənistan və öz separatçılarını Qarabağda körüklüyürlər. Buna da onlara da bir dəstək verənlər var. Elə Fransanın özü dəstək verir. Bu məsələ də var. Görürsünüz, vəziyyət Azərbaycanla bağlı. Təkcə Rusiya məsələsi deyil, digər dövlətlərin Azərbaycana münasibəti. Mahiyyət etibarilə heç Fransanın törətdiyi əməllər, heç Ermənistanın törətdiyi əməllərdən demək olar ki, eynidir. Yəni, bu yaxınlarda yenə Ərəb Dövlətləri Liqasının zirvə görüşü Əl-Cəzayirdə oldu və orada da Azərbaycan Prezidenti çıxış edərək 1.500.000 Əl-Cəzayirlinin fransızlar tərəfindən, Fransa tərəfindən belə deyək, qətlə yetirilməsi haqqında danışdı. Qətliyyəm haqqında danışdı. Yəni, mahiyyət itibarilə götürəndə elə həmən o ermənilərin Qarabağda törətdiyi vandalı Fransa'da, Əl-Cəzayirdə törədi. Ona görə də xisləti eyni olan ölkələr bir-birində müdafiə etməlidir. Amma buna baxmayaraq Azərbaycan getdikcə həm iqtisadi cəhətdən güclənir, həm hərbi cəhətdən güclənir. Artıq regionda belə deyək, bir güc mənbəyinə çevrilmişdir. Və bu proseslər zaman-zaman Azərbaycan xeyrinə həll olunacaq. İnşallah. Ümid edirik ki, bu Türk dövlətləri təşkilatının da burada bir qatqısı olacaq bu prosesdə. Yəni, regionda sabitliyin bərqərar olması üçün. Mən sizə təşəkkür edirəm, Təyyar müəllim. Minnətdaram, xoş gəldiniz.